Bir tane IP mevzusunu istedim, bir tane teşkil edip başlayalım. Klaslarını biz bilirdik, hansı klaslar var. Mənim var idi A klas, B klas, C klas. A klasın birinci akdeti 0126 aralı, maskası 255-0-0-0. B klas 128-191-255-255-0-0. C klas 192 223 aralığı, 3255. Bu maskalardan istifadə edərək biz standart sayda kompüter host sayı əldə eləmiş oluruz. Amma bizə lazım olan host sayını əldə eləməyimiz üçün biz subnetlərə bölməyimiz lazımdır. Subnetlərə necə bölürdük? Məsələn, C class IP götürürdük 192.168.0, məsələn 1. Və ona maska veririk bu formada 255-255-255. Burada yerləşdirsə 240. Burada demək ki, hostların sayını azaltmış olduq biz. Yəni, standart C klasda 254 host yerləşdiyi halda burada hostların sayı 14 olacaq. Nəyin əsasında biz bunu hesablayırıq? Rəqəmlərin hamısını kilisə sisteminə çeviririk. Çevirən zaman 255 8 ədəd 1 alacaq bizə. 1, 2, 3, 4, 5, 6, 7, 8. 1, 2, 3, 4, 5, 6, 7, 8. 245 ise 4, 1, 4, 0. Demek 4, 0 düsturumuz bu cürdü. 2 üstü M, minus 2. Beraber de host. Bizim vəziyyətimizde 2 üstü 0'ların sayı 4 olduğuna göre 2 üstü 4. Minus 2, bərabər də 14 host. Yəni, hostların sayını artırmaq istədiyimiz halda sıfırların sayını artıracaq. Önəmli deyil, hara qədər geçsin. Sıfırların sayı nə qədər çox olacaqsa, hostların sayı o qədər çox olacaq. Bu C-class IP olduğuna görə bunun standart bir network maskası var. O bu cür olmalıdır. Bu zaman bu sonuncu aktet hər ikisində fərqləndi. Yəni, bu fərqlənməyən hissəyə hissə ki var, buna deyirik network mask. Fərqlənən hissəyə, harada ki biz dəyişiklik eləmişik, ona deyirik subnet mask. Network mask ilə subnet maskın fərqli aktivitetini tapdırılması halda, yəni bizim vəziyyətdə indi bu 4-cü aktivitet 240-dır. Orada neçə ədəd 1 varsa, o 1-lər olacaq bizim subnetlərimizin sayı. Düstur yenə də belədir, 2 üstü M. Bərabərdir, subnet. N burada birlərin sayıdır. Amma ümumi birlərin yox. Network mask, subnet maskın fərqli aktivitetindəki birlərdən söhbət edir. İndi bizə yenə 4 alındı. 2 üstü 4. Burada minus 2 olmadığına görə bərabərdir 16 subnet. Yəni bizim belə bir IP-miz və belə bir subnet maskımız olduğu halda subnetlərin sayı 16, hostların sayı isə 14-dür. Bütün şəbəkəmizdə olan hostların, subnetlərin sayını tapmalısın, 16-nı 14-ə vurub, 254-ə alırıq. Bu, yəni bizim şirkətimizdə, bizim şəbəkəmizdə olan subnet, o hostların sayıdır. Amma ayrı-ayrı subnetlərə düşən hostların sayı isə 14 ədəddir. İndi biz baxırıq yenə də bu hissəyə. Burada standart, yəni C klasına uyğun olaraq, bax bu 3 aktet, buna deyilir network portion. Network portion. Bu, yəni bizim indi, baxın, o class list ilə variable length subnet mask fərqli bir şeylərdir. Biz indi hal-hazırda burada variable length subnet maskı tətbiq elədik, yəni VLCM. Sidir olan zaman, yəni class list olan zaman, bu sıfırlar, yəni C class IP qalacaq, amma qarşıya doğru keçəcək. Yəni, əgər C klassısa, bu istiqamətə hərəkət ediriksə, bu olur VLCM. Əks istiqamətə hərəkət edəmiş olsaq, bu olur C-dir. İkinci hissə, hansı ki, network mask ilə subnet maskın fərqləndiyi hissə, buna deyilir subnet portion. Yəni, çünki o dillərin hesabına biz subnetlərin sayını əldə etmiş olduq. Və sonuncu var, bu. Host portion. Bu da host portion-dur.
bax bu VLCM-də network portion dəyişilməz olaraq qalacaq. Yəni bunu dəyişmək imkanınız yoxdur. Dəyişsə əgər artıq VLCM olur, olacaq silin. Subnet portion-dakı birlərlə tapırıq biz subnetlərin sayını. Sıfırlarla isə hostun sayını. Network ID-ni və broadcast-ı. Bu bizə nə lazımdır, niyə lazımdır? Subnetlərə böləndə bayaq 16 subnet alındı. 16 subnetin hər birinin başlanğıc və yekun nöqtəsini tapmaq çox önəmlidir. Baxın, belə bir vəziyyətdir. 192, 168, 0, 75. Bizə bu cür bir ID verilir. Və maska verilir bizə 255. Tapşırıq nədir? Deyir, bu 75 hansı aralığa düşür? Yəni, bu hansı hostlarla əlaqə qurmaq imkanı var? Bunu hesabla tapmaq lazımdır. Birinci, nə eləməyimiz lazımdır? Hər ikisini ikili say sistemində çevirməyimiz lazımdır. Yəni, həm IP-ni, həm maskanı. 255-i çevirir ikili say sistemində. Bir, ikili say sistemində çevirdikdən sonra həm IP-ni, həm maskanı logical adding deyilən bir proses gəlir. Yəni, bir-birinə vururuq bu rəqəmləri. Burada alınacaq rəqəmimiz bu cür, 1-1. Последний шаг он 255, 245, 240, 240 это 4, 4, 4, Burada biz de alınacak 0, 1, 0, 0, 0, 64. Demek bunu da onluq say sistemine kaytardığımız zaman alınacak 192, 168, 0, 64. Demek ki 75 sayılı IP'ni, ID'si, yani başlanıcı 64'tür. İlk kompüterə veriləcək IP 192, 168, 0, 65'dir. Neyse hostumuz var? 204, minus 2, 14 host. 75'in 4. Yok, 75'in yok. Aydın üstüne gelmemiz lazımdır. Ve 65'in, böylece 79. 79 subnetidir. 79 bizim broadcast. Ne broadcast? Demek ki sonuncu... 78. Sonuncu IP'miz olacak 0, 78. Ve broadcast'ımız olacak 192, 168, 0, 79. Sonra OBC subnetin şeyleri başlıyor ve 80'de. OBC subnetin ID'si başlayacak 0.80. Üstüne 14 host gelicez. 94 plus 1. 95 ise OBC şöbenin olacak bizde broadcast'ı.